Yığma komandanın baş məşqçisi Erşən qardaş buradadır. Gəlin Cavad müəllim, yoxlayaq burada nə var ki? Gəlin. Ver bura. Necəsiniz? Xoş gəlmisiniz. Gəlin Erşad müəllim burada sizlə yarışmaq istəyir. Burada nə var ki çəkinləsi? Aha. Əlinizi buradan tutacaq bir əlinlə. Mən solaxayım axı. Ha, onda solaxayım, onda fırlanın. Müəllim deyir sağ. Yok, ben sağ salakayım. Ben salakayım. Bence gelmiyor. Yok. Ya birinde sol olmaz. Olur, olur, ile olur. Birinde sol tutarım. Fark nedir? Bakak görək necə alın. Sakit olaq dostlar bir dakika. Aha. Sonra ihtiyat olaq. Cavad müəllim güclüdür, bilirəm Cavad müəllim. Kömək eləyəcəm. Hazır. Ready, go. Oy qoca, oy qoca. Burada cümdən xəbərdarıq. Getdi. Ha görsən. Ha çıxaldı, çıxaldı. Mən siz uçacaq Cavad müəllim. İkincisi də belə. Bir dən yoxlayaq. Yox, düz saxla da, düz belədir. Düz belə. Tələsməyin, tələsməyin. Bu nə bağlıdır? Cavad müəllim. Hazır. Əlində lapatka həmişə belə kənd yerində. Cavad müəllim. Ha bu bura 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 bura. Stop, stop, stop. Yenə düzəl. Xəbərdarlıq sizə çünki əlinizi oradan çəkmək olmaz. Ha. Ona görə dedim. Ya burada da mən baxıram. Fıçıqalıq eləyir. Yo, yo. Profesional, profesional burdadır. Dəhşətli mən sonra. Yo, bir dənə xəbərdarlığı var. Kimə xəbərdar olsa yudurursunuz. Hansı? Aha. Bəli, bir dənə xəbərdarlıq sizdə. Bir də sizdədir. Aha, başlayaq. Yaxın, yaxın qoy. Əlinizi buradan tutub, əli buradan çəkmək olmaz. Əli çəkilmək olmaz orada. Mən ona görə çəkdim, deyə dedim, olmaz, olmaz. Ya mən baxıram da buradayam axı. Onsa çıxaldır. Çünki var da burada, olmaz ki, hazır olun. Aha. Operatorlar yaxından çək, o xahiş edirlər. Çəkillər, narahat olun. Aha. Ready, go! Qələbə, təmiz qələbə. Uddu da kişi. Yox, bəsdir, bəsdir, bəsdir. Çox sağ olun. Görək üzməkdə görək nə olar kimi? Ha, əsas odur. Olmadı ki. Ha, indi. Aha. İndi üzmək olsa heç bu mənim həndəvərimə gələ bilər. Gətir. Zaten uşaqlıqdan bu üzməklə məşğul. Kim öyrədib? Dənizin qırağında böyəlmişəm. Ha, ona görə. Ona görə.